1733 səs Şahin Kəlbəcərli Moskva deyirlər. 1796 niyə belə az? Niyə belə az? Hakim nə olub sənə? Nə məsələdir? Neysə məsbur saydılar, biraz özümə gələrdim. Aha, indi özümə gələcəksən inşallah. Buyur, söz səndə, sözümü de, o biri mikrofonu da götür. Mən bir daha doğma Kəlbəcərlərimdən, Dədə Şəmşir yurdundan dəstək gözləyirəm. Vaxtımız azdır. Yəni Naxçıvandan, bizim Məhəmmədin yurdundan dəstək gözləyirəm. Çingiz müəllimə, mən bugün tarda mənim iki qonağım var burada. Ayaz Qasımov tarda müşahidə edir və İntiqam balamız böyük qarmanda 5 dəqiqə. Bildim, bildim. Hər halda hələ yerini verib ona. Buyur, buyur, buyurun, buyurun, getdə. Dağlar mənə gəl, gəl, desən nə dərdin? Dağlar mənə gəl, gəl, desən nə dərdin? Öl belə bu yerlərdə qalardım, öl belə bu yerlərdə qalardım. Təbiyyətlə sevincimi, eşqimi, hər birimizə minnətdarıq.